heç kimdən aslı deyirik, heç kimdən heç nə istəmirik. Ona görə bəlkə də bəzi böyük dövlətlər bizdən narazıdırlar, çünki onlar öyrəşiblər ki, gəlsinlər onun qabağında baş əysinlər, o da icazə versin, verməsin. Bəziləri hesab edirlər ki, biz antiterror əməliyyatını apararkən heç kimdən soruşmamış. Amma biz kimdən soruşmalıyıq? Nəyə soruşmalıyıq? Bəziləri indi deyirlər ki, biz deməli beynəlxalq ictimaiyyəti, o da qəribədir, bir qrup ölkə özünü beynəlxalq ictimaiyyət sayır. Axı beynəlxalq ictimaiyyət deyəndə 200-dən çox ölkə var. 20-30 ölkə beynəlxalq ictimaiyyət sayıla bilməz. Onlar elə öyrəşiblər, özlərindən başqa heç kimi ictimaiyyət saymırlar. Və belə bir ittiham indi irəli sürülür ki, biz beynəlxalq ictimaiyyəti, antiterror əməliyyatını keçirməklə onları aldatmış. Bu çox belə zərərli məntiqdir. Biz öz doğma torpağımızda suverenliyi bərpa eləmişik. Haqlı olaraq bütün norma və prinsiplərə, beynəlxalq müstəvidə təsbit olunan prinsiplərə uyğun şəkildə. Və bizi ittiham eləməyə heç kiminin də haqqı yoxdur. Düzdür, cəhdlər var. Yəqin ki, siz də izləyirsiniz, olub və olacaq. Özləri inşa eləyirlər. İnşa eləyirlər, əlbəttə. Biabır eləyirlər özləri.